Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Qərb fəlsəfəsi tarixi söhbətlərimizi bugün də davam edirik. Mövzumuz və söhbətimiz fəlsəfi cərəyanlarda Aristotel fəlsəfəsi haqqında idi. Və Aristotel fəlsəfəsində dedi ki, önəmli olan məsələ həqiqət və reallığın araşdırılması və reallıqda olan həqiqətlərin üzə çıxması və reallıqdakı həqiqətlərə işıq salmaq demək olar Aristotel fəlsəfəsinin əsas qayəsidir. Aristotel bu istiqamətdə, bu hədəf istiqamətində üç əsas məsələdən istifadə edir. Dedik, maddə və surət, qüvvə və feil, səbəb və nəticə qanunları. Yəni, bu üç məsələ Aristotelin fəlsəfi təməlləridir. Ki, keçən dəfə biz ardasa maddə və surət və qüvvə və feil haqqında söhbət etdik. Və danışdıq ki, Aristotelin baxış tərzi Orqanun əsərində və Metafizika əsərində iki baxış tərzidir və hər ikisi də təbii ki, bir-birini tamamlayır. Və Orqanunda Aristotel məsələləri stabil görür və Metafizikada məsələləri dinamik görür və hər hansısa bir şeyi dəyişikliyində gördükdədir ki, maddə və surət mövzusu meydana gəlir və maddə və surətə biz açıqlama verdik, söhbət etdik haqqında Aristoteldə hansı keyfiyyətdədir və keçid sərhədlərini göstərdik ki, maddə və necə maddə və surətə keçid alır və maddə və surətdən zərurilik və imkana keçid alır və zərurilik və imkandan potensial və aktuala keçid alır və nəticə itibarilə keçid alır səbəb və nəticə qanununa. Yəni, buradadır ki, potensial və aktual mövzusunu araşdırdıqdan sonra Aristotel ümumiyyətlə qeyd edir ki, substansiya 3 növdən ibarətdir. 3 qismə bölünür. Yəni, 3 növ bizim substansiyamız var. Ki, ümumilikdə 2 hissədən ibarətdir. Onlarda hər biri, yəni onlardan biri 2 hissəyə bölünür. Məcmuda 3 qismdən ibarətdir. Ki, qeyd edir, cövhər və yaxud substansiya ya məhsusdur və ya qeyri-məhsusdur. Yəni, hər hansısa bir fenomen, substansiya ki, də bəllidir də, substansiyanı söhbətlərimizdə qeyd etdik ki, substansiya yəni özü müstəqil bir şey. Yəni, sifət deyil, sifət deyil. Bir zat, bir müstəqil və nəyəsə mövcudiyyətində nəyəsə möhtac olmayan bir şey. Substansiya ya məhsusdur, yəni maddidir və yaxud qeyri-məhsusdur. Ya biz onu his duyğularımızla, his orqanlarımızla onu görürük və yaxud da his orqanlarımızla onu dərk etmə imkanında deyilik. Ona görə məhsus hiss olunan və hiss olunmayanlar və yaxud biraz da elə sadə, maddi və qeyri-maddi. Və məhsus substansiyalar iki cürdür. Aradan gedən və cavid, həmişə qalan, aradan gedən, aradan getməyən. Bəzi məhsus substansiyalar, maddi substansiyalar var ki, müəyyən bir müddətə qədərdir və sonradan öz ömrünü bitirir və sona çatır. Bunun misalı təbii ki, hər kəsə bəllidir. Mən, sən, o, bu, yer, göy. Yəni, maddi bizim bildiyimiz hər bir şey, yəni gördüyümüz hər bir şey maddi məhsus olan hər bir şey, yəni görürük ki, bunlar məhsusdur, maddidir və müəyyən bir müddət kəsiyində var və müəyyən bir müddətdən sonra aradan gedir. Bu həmən
məhsuslardır ki, aradan gedir. Amma bəzi məhsuslar aradan getmir. Bunun üçün Aristotel yeni bir sistem qurubu ümumiyyətlə. O elə bir ki, ən əvvəl bu cümlə ilə biz rastlaşdıqda elə bir ki, paradoksla üzləşirik. Yəni o nə deməkdir? Həm məhsusdur, amma cavitdir. Həmişə qalandı, həmişəlikdir. Ola bilərmi ki, bir şey məhsus və maddi olsun, amma həmişəlik olsun? Və qeyri-məhsus da yenə bəllidir. Qeyri-məhsus Aristotel hesab edir ki, həmən qeyri-məhsuslar, yəni Aristotel fəlsəfəsində yəni ağıllardan ibarətdir və təbii ki, ilkin ağıl ki, həmən paraleldir dinlərdə olan, dinlərin dediyi Allahla. İlkin ağıl. O da qeyri-məhsus. Bəs məhsus aradan gedən qeyri-məhsus da həmən entelexiyadır. Keçən dəfə biz dedik, yəni surətlər surəti ki, onda hər hansısa bir materiya yoxdur. Formadan ibarətdir, kamil bir formadır. Amma bu ortada olan biraz qaranlıqdır. Ortada yəni həm məhsusdur və aradan da getmir. Bu sistem, və mən bunun üzərində biraz fokuslanacağım, bunun üzərində biraz dayanacağım. Bu orta fenomen və müəyyən bir Aristoteldə sistemin yaranmasına səbəb oldu. Və bu sistemin yaranması sonradan Allahın varlığının isbatında Aristotelə köməkçi oldu. Yəni, Allahın varlığının isbatlanması bu sistemin mövcudiyyəti ilə meydana gəlir ki, əgər birdən bu sistem öz keyfiyyətini itirsə, Allahın isbatı anlayışı da təbii keyfiyyətini itirəcək. Ki, sonradan bilirik ki, yəni, hərəkət etməyən mühərrik argumenti. Bu sistem nədən ibarətdir və bu fenomen nədən ibarətdir? Ümumiyyətlə, əvvəlcə fenomenli deyən obyektin hansı obyektdir və obyekt üzərində yaranan sistem nədir? Bu obyekt fələklərdən ibarətdir. Yəni, nümunə olaraq, predmet olaraq Aristotel hesab edir ki, o şey ki, məhsusdur, hiss olunandır, yəni maddidir də, maddidir. Sonra çox maraqlı da ərəblər qəşəng tərcümə elədilər, çox-çox möhtəşəm. Yəni, bu aradan gedən maddiyə cisim dedilər və aradan getməyən, həmişə qalan maddəyə cirm dedilər. Cirm, bu ərəb terminologiyası da bu xüsusi bir izahdayım, yəni termindir sadəcə. Yəni bu fərqi göstərmək üçün. Yəni cisim elə bir məhsuslu maddidir ki, aradan gedir bizlər kimi. Amma cirm elə bir maddidir ki, aradan getmir. Çünki bu qaynaqlanırdı Aristotel təfəkküründən. Aristotel bu zəmini yaratdı. Ona görə Aristotel aləmi iki yerə, yəni maddi aləmi, məhsus aləmi iki, yəni yer və aydan yuxarı, aydan aşağı belə deyək də, astronomik baxsaq məsələyə, aydan aşağı və aydan yuxarı, ay təbii ki, cismi. Yəni aydan aşağı və aydan yuxarı, aydan aşağı ham aradan gedəndə, aydan yuxarı aradan getməyəndə, aydan yuxarı həmən fələklərdir. Fələklər. Aristotel hesab edirdi ki, fələklər maddidir. Amma maddiliyi bizim maddilikimiz, yəni aydan aşağı yer maddiliyi qismindən deyil. Yəni o maddilik aradan getmir. İndi məsələ bundan ibarətdir ki, nəyə görə bu nəticəyə gəlib çatıb və təbii ki, başlayır sonra müəyyən bir sistem də məhz buradan yaranır. Aristotel hesab edir ki, biz fələklər haqqında danışanda maraqlı bir kəlmədən istifadə edir. Aristotel deyir, Aiser, Yunan dilində Aiser, yəni həmişə fırlanan. Sonradan bu fizikada da, yeni elmdə və yeni təcrübə elmlərdə, müasir dünyada da bu əsər qoydu. Yəni, Aristotelindən təsirlənərək eter deyilən bir anlayış. Eter, yəni həmən
növ aləm, yəni fələklər arasında olan, məsələn, həmin pərdə. Bir fələkdən digər, bir dünya, bir müəyyən bir məkandan digər bir məkana keçid sərhəddi. Ona Aristotel Aiser deyirdi. Aiser, yəni həmişə fırlanan. Yaxşı, nəyə görə? Həmişə fırlanan. Aristotel təbii ki, bu məsələdə Aristotel filosofdur və bu məsələdə təbii ki, zamanının təbiiyyatı və zamanın astronomik məlumatlarından istifadə etmə məcburiyyətindədir. Aristotel qeyd edir ki, mənim zamanımda iki əsas belə deyək, astronom mövcuddur. Onlardan biri Kallipusdur və digəri Eudoxosdur. Aristotel zamanında demək olar, göy cisimləri haqqında əsas nəzəriyyə sahibləridir bunlar. Yəni astronomlardır. Kallipus və Eudoxos. Və Aristotel qeyd edir ki, bu iki şəxsiyyətə görə göy cisimləri, yəni birinə görə Kallipus hesab edir ki, fələklər, ulduzlar ümumiyyətlə 54-dür və Eudoxos hesab edir ki, ulduzlar 47-dir. Biri 54 və biri də 47 bilir. Və bunlar müəyyən bir fələkdədir və fələklərin hərəkəti düz xətt istiqamətində deyil. Fələklərin hərəkəti astronomlara görə dairəvidir. Dairəvi, həmən dairəvi hərəkət fələki yaradır. Fələk o dairəvi hərəkətdir. Bugünləri qabaq klassik astronomiyada deyilir, o fələk real bir cisimdir, amma bu günlərə hesab olunur ki, xeyr, o fələk real cisimdir, fələkdəki ulduzlar realdır, o fələk ulduzun hərəkətindən yarana biləcək fərzi bir cisimdir o dairə. Yoxsa həqiqəti yoxdur. Qabaq hesab edirlər ki, həqiqətdir. Yəni, bir oxşadırdılar onu üzüyün halqasına, fələyi üzüyün halqasına oxşadırdılar, ulduzu da üzüyün qaşına, o halqanın qaşına bənzədirdilər. Amma bu günləri ispatlanıb ki, əslində o halqa mövcud deyil. Həmən o qaşlar, ulduzlar mövcuddur. Planetlər misalında mövcuddur və təbii ki, bunların fırlanması dairəvi şəkildə. Nəysə, bu astronomiyada həm o zaman, həm bu zaman yəni qeyd olunur ki, ümumiyyətlə, fələklərin fırlanması dairəvidir. Deməli, Aristotel bir nəticə alır. Yəni, bu fələklər dair düz xətt istiqamətində hərəkət edən düz xətt istiqamətində hərəkət edən cisimlər haçansa hərəkətdən dayanır. Amma dairəvi hərəkət edən cisimlər heç vaxt hərəkətindən dayanmır. Və nəticə etibarilə Aristotel bunu bir növ dəlilləndirir hərəkətin qisimləri ilə. Aristotel hesab edir ki, hərəkət 3 qisimdir. Əvvəlcə 2 qismini deyir, sonra 3-cü qisimdə meydana gələcək. Aristotel hesab edir, hərəkət 2 qisimdir. Təbii hərəkət və qeyri-təbii hərəkət. Baxın, təbii hərəkət, yəni hər bir şey öz təbiəti istiqamətində hərəkət edirsə, o təbii hərəkətdir. Əgər hər hansısa bir şey öz təbiəti istiqamətində hərəkət etmirsə, o qeyri-təbii hərəkətdir. Yəni, əgər mən daşı atdıqda, daşı yerə düşürsə, bu təbii hərəkətdir. Yəni, daşın təbii istiqaməti ağırda, təbii ki, cazibə qüvvəsi də onu cəzb edirsə, daşın təbii hərəkəti budur ki, yerə düşsün. Bu təbii hərəkətdir. Amma qeyri-təbii hərəkət, ərəblər sonra qəsri hərəkət deyirdilər, violent, ya naturaldır, ya violentdir. Natural, təbii, violent, qəsri. Ərəb qeyri-təbii hərəkət bundan ibarətdir ki, daşı mən yuxarı atıram. Mən yuxarı atdıqda daşın təbiəti aşağı düşməyirdi. Amma mənim gücüm sayəsində o bir müəyyən bir yerə qədər hərəkət edir və mənim gücümdən ona verilən energiya qutardıqda o yenidən öz təbiətinə qayıdır. Yenidən enir yerə düşür. Məlum olur ki, deməli, bütün hərəkətlər yenə də təbiətdən ibarətdir. Yəni,
hətta qeyri-təbii də olsa müəyyən bir vaxta qədərdir. Və təbii hərəkət də yenə də müəyyən vaxta qədərdir. Yəni təbii hərəkət də o təbiəti, onun təbiəti təbii ki, bitənə qədərdir. Təbiət yəni hərəkətə başladısa və bu hərəkət müəyyən bir yerə, yəni hər hansı bir sürtünmə nəticəsində təbii ki, dayanma məcburiyyətindədir. Bəs deməli, ümumiyyətlə əşyanın təbiəti stabildir. Təbiət stabildir. Amma hərəkət edirsə, deməli, hərəkət vericiyə ehtiyacı var ki, onu hərəkətə gətirsin. Və o, müəyyən bir sürtünmə nəticəsində, maniyələr nəticəsində hər hansısa bir vəziyyətdə dayanarsa, yəni dəyərsə bir şeyə, divara, yerə dəydikdə təbii ki, ona verilən hərəkət bitir və yenə də qayıdacaq öz. Deməli, nəticə etibarilə bunları hamısını mən qururam ki, o sistemi mən canlandıra bilim. Nəticə etibarilə əşyanın təbiəti stabillikdir Aristoteldə. Aristotel fizikasına görə, təbiət elminə görə, Aristotelə görə əşya əsasında stabildir, dayanaqlıdır. Amma hərəkət edir. Birinci məsələ, əşya əsasında stabildir, amma hərəkət edir. Deməli, hərəkət edirsə, nəsə onu hərəkətə vadar edir. Və əgər hərəkət edirsə, yenə hərəkət etdikdən sonra öz təbiəti istiqamətində hərəkət edir ya təbiətinə əks hərəkət edir? Öz təbiəti ağırdırsa yerədir. Məsələn, yəni hərəkəti tezdir. Yüngüldürsə hərəkəti biraz yavaşdır. Ağır deyilsə, ümumiyyətlə yükü yoxdursa hərəkəti yuxarıdır və bunu təbiət elmində bölürdü ki, buna görə idi ki, deyir, 4 ünsür ümumiyyətlə mövcuddur. Yəni torpaq, su, hava və alov və hesab edirdi ki, torpağın təbiəti yerin mərkəzidir. Suyun təbiəti torpaqdan yuxarıdır. Yəni torpaq kimi tam yerə hopmur və hava sudan yuxarıdır, alov da havadan yuxarıdır. O təbiətdən, baxırsan ki, alov yandığıda təbii ki, yuxarıya meyillənir. Yəni alovun təbiəti yuxarıdır, hava da həmçinin yuxarıdır, su və torpaq isə aşağıdır və təbii ki, buna görə ümumiyyətlə aləmi qururdu ki, yer mərkəzdədir, yerin mərkəzi həmən torpaqdır, yer mərkəzdədir, sonra sudur, sonra havadır, sonra alovdur ki, daha yuxarıdır. Və bunlar hamısı nəyə görədir? Buna görədir ki, hər bir şeyin öz təbii hərəkət. Və indi mən hər hansısa bir güc nəticəsində havanı yerə indirə bilərəm, torpağı yuxarısa o başqa bir şeydir. Bəs deməli, bu yer haqqında bu aydın məsələdir. Yəni, nəyi demək istəyirik. Sözümüz bundan və təbii ki, nəticəni almaq üçün məcburuq. Aristotelin bu təbii tərəflərini də deyək. Deməli, hər hansısa bir şey əsasında stabildir, amma hərəkətə gəlirsə, hərəkətə gəldikdən sonra ya təbiətinə görə hərəkət edir, ya təbiətinə görə hərəkət etmir. Təbiətinə görə də hərəkət etmirsə yenidən istər təbiətinə görə hərəkət etsin, istər təbiətinə görə hərəkət etməsin, haçansa hərəkətdən dayanmalıdır. Hərəkətdən dayanır, aydındır. Və hərəkətini dayandırandan sonra hərəkətdən dayanması təbii ki, aradan getməsidir. Və hərəkəti ki, bitdi, aradan da gedir. Amma maraqlı bu. Nəyə görə bunlar belədir? Çünki bunların hərəkəti düz istiqamətdədir. Düz xət istiqamətindədir. Düz xət istiqamətində hərəkət edir deyənə, maniə olduqda, daşlıda deyir, divara parçalanır, torpaq olur. Hərəkəti qurtardı. Və s. və ilaxır. Yəni, insandır, hərəkət edir, deyir, hər hansı maşın deyir onu və s. və ilaxır.
yanır, ya hər hansısa bir cismani nasazlığı yaranır insan bədənində, öz hərəkət keyfiyyətini itirir, donur və aradan gedir və s. Amma hərəkət düz xətt istiqamətində olmasa maniə ilə üzləşmir. Çünki dairəvi hərəkətin hədəfi əvvəli ilə axırıdır. Yəni dairəvi hərəkətin başlanğıcı ilə sonu eynidir. Həm başlanğıcı, həm də qayəsidir. Yəni başladığı da, sonda da həmin yerdə bitir. Həmin yerdə bitdikdə, çünki başlanğıcı da həm də yenə başlayır. Və hədəfi nədir? Həmin başlanğıcı. Tezdən qayıdır yenə öz başlanğıcına. Başlanğıca çatdıqda yenidən başlayır. Yəni dairəvi hərəkət heç vaxtı bitmir. Tamam. Əgər dairəvi hərəkət, fələklər də hərəkəti dairəvidir. Əgər dairəvi hərəkət bitmirsə, baxın burdan bir çox möhtəşəm bir keçid almaq istəyir. Əgər dairəvi hərəkət bitmirsə, deməli bu həmişə hərəkətdədir və hərəkət bitmir. Və hərəkət bitmirsə, deməli həmişəlikdir. Həmişəlikdir, amma maddidir. Həm maddidir, həm də həmişəlikdir. Buna görə bunu deyir, bunun adı nədir? Bunun adı Aysərdir. Aysər yəni həmişə fırlanan, həmişə hərəkətdə olan nəticə. Əgər daimi hərəkətdədirsə, axı bunu demişdik, cismin əsası stabillikdir, dayanmaqdır, amma hərəkətdədirsə, bunu hərəkətə gətirən lazımdır. Aha, deməli, əgər bu daimi hərəkətdədirsə, bunu hərəkətə gətirən var. Bunu hərəkətə gətirən var və bu hərəkətə gətirən təbii ki, cism ola bilməz. Cism ola bilməz, çünki cismin əsası stabillikdir, dayanmaqdır. Və dayanmaq, onun forması dayanmaqdan ibarətdir. Materiyası, maddəsi hərəkətdir. Və maddə və materiya bir şeydə toplana bilməz. Bir şey həm özünün, yəni olmayan şeyi özündə yaratsın. Aydın, bu bir dənə argumentdir Aristoteldə. Yəni, bir şey hər hansısa bir vəziyyətdədirsə, olmadığı şeyi, yəni sonradan ola biləcək şey başqasından almalıdır. Çünki özündə yoxdur ki. Məsələn, mənim cibimdə pul yoxdursa necə mən kiməsə pul verə bilərəm? Bunda da hərəkət yoxdursa necə özündə hərəkət yarada bilərəm? Məcburdur başqası buna hərəkəti versin. Deməli, fələklər cisimdir. Əsasında stabildir. Amma hərəkətdədirlər. Hərəkətdədirlərsə, deməli, onlara hərəkət verən var. Baxın, deməli, onlara hərəkət verən var. Hərəkət verən adına cisim deyil axı, Aristotel adını qoyur ağıl. Ağıl, bu düşünən ağıl deyil. Düşünən ağıl deyil Aristoteldə. Ağıl yəni qeyri-maddi varlıq, tamam, bu qədər. Nə çox, nə az. Qeyri-maddi varlıq. Deməli, bir ağıl var. Və maraqlıdır ki, Aristotel hesab edir ki, hər fələyə nisbətdə bir ağıl var. İndi bu başqa bir məsələdir. Sonradan bu bir yanlışlığın başlanğıcıydı, sonradan da bu yanlışlıq davam elədi. Əlbəttə, hələlik mən sistem deyəcəksə, yanlışlıqsa izah, baxın, bu bir sistemdir, ədli sistemdir təbii ki. O demək deyil ki, yanlış, biz indi onun yanlışlığını bilirik. O demək deyil ki, bu zamanında da yanlış idi bunu. Filosof dedikdə, Aristotel bir filosof, yəni filosof hər hansısa bir sözü dedikdə onu həqiqətin izahı olaraq bəyan edir. Axı, həqiqətin izahı üçün lazım olan strumentdir bu. Həqiqətin izahı üçün lazım olan izahdır. Bu izah məcburdur, versin ta həqiqəti izah etsin. Həqiqət nədir? Həqiqət fələklərin fırlanmasıdır. Nəyə görə fırlanırlar? Baxın, bunlar ciddi mövzudur. Nəyə görə fırlanırlar? Sonradan bu yanlışlıq sonradan başa düşünür. Demək deyil ki, sonradan başa düşünülən yanlışlıq əvvəldə deyilməməli idi. Əvvəldə deyilməli idi ki, sonradan kamillənsin təbii ki, fiziki təcrübə elmlərdə də belə içində. Əvvəlcə astronomiya da Ptolomey nəzəriyyəsi önəm daşıyırdı. Sonra Kopernik, Galiley gəldi, o demək deyil, Ptolomey deməməli idi. Yox, onu deməli idi ki, Kopernik ilə Galiley də sonradan
yer mərkəzliyə əks olaraq günəş mərkəzliyi nəzəriyyəsini, heliosentrik, geosentrik nəzəriyyəsi ki, sonradan belə genişliyi ilə elmin inkişafında böyük təsirə malik oldu. Həmçinin mexanika nəzəriyyəsi olmalıydı və mütləqlik nəzəriyyəsi olmalıydı. Sonradan dəyişib kvantum və nisbilik nəzəriyyəsinin yerini dəyişməliydi. Yəni, Einstein Newton olmalıydı ki, Einstein gəlsin. Yəni, istəyirəm deyim ki, baxın bunlara çox xahiş edirəm ki, abstrakt məsələlər baxmayaq. Yəni, öz zamanında təbii ki, bunlar məqbul nəzəriyyəymiş. İndi biz bunları bilirik ki, yanlış. Amma hər halda, amma o sistemin qurulmasının ehtişamı görün nə qədərdir, görün nə gözəl səviyyədə Aristotel bu sistemi qurur. Yəni, hamı bir-birinə bağlıdır. Sonradan bəllidir, bəlli bu bağlılıqlarda yanlışlıq üzə çıxır. Amma zamanında görün nə gözəl zərif formada elə bir inciləri yanbayan düzür. Mən o həmən düzülüş formasını çatdırmaq istəyirəm. Yoxsa ki, nəzəriyyə, bir digər nəzəriyyə bundan ibarət ki, fələklər dairəvi şəkildə fırlanır və həmişə də fırlanmaqdadır və fırlanmasını başqasından alır və fələklər nəfs vagahlıqdan ibarət nəzəriyyədir. Amma yox, mən istəyirəm göstərəm ki, bu sistemin qurulma keyfiyyəti nədən ibarətdir? Necə bu sistemi qurub? Deməli, hesab edir ki, fələklər hərəkətdədir və fələkləri hərəkətə gətirən bir təbii ki, mühərrik var və hərəkətə gətirən bir varlıq var. Amma o hərəkətə gətirən varlıq özü hərəkətdə deyil. Özü hərəkət etmir. Çünki hərəkət etsə, materiyadan və formadan ibarət olmalıdır. Halbuki, demişik ki, bu ancaq formadan ibarətdir. Antelixiyadır. Keçən dəfə dedik. Formadan ibarətdir. Özü hərəkət etmir. Bu nə deməkdir? Ola bilərmi? Ola bilərmi bir şey? Ola bilərmi ki, bir şey hərəkət versin, amma hərəkət etməsin? Ümum insanlara müraciət etsəyiz, deyicilə xeyir ola bilməz. Yəni, mən əgər ayağımı topa vururamsa, topu hərəkətə gətirirəmsə, ayağım da hərəkət etməlidir, təbii ki. Yəni, mən həm mühərrikəm, həm də mütəhərrikəm. Aydındır. Və bu ayağımın hərəkəti də mənəm. Mən o ayağımı hərəkətə gətirirəm. Deməli, mən həm mühərrikəm, həm mütəhərrikəm. Və mən əgər, məni də həmçinin bu cür. Yəni, ümum insanlar deyir ki, əgər mühərrikdirsə, özü də mütəhərrik olmalıdır. Mühərrikdirsə, hərəkətə gətirəndirsə, təbii ki, özü də hərəkət etməlidir. Yaxşı. Əgər belə olan halda, amma Aristotel hesab edir, xeyr. Ola bilsin ki, bir şey mühərrik olsun, amma mütəhərrik olmasın. Hərəkət etsin, hərəkət versin, amma öz hərəkət etməsin. Bu, buradadır ki, üçüncü növ hərəkəti icad edir. Dedik ki, qism hərəkəti, yəni təbii hərəkət, qeyri-təbii hərəkət, Aristotel üçüncü növ hərəkətdən söhbət edir. O da zövqə və eşq və məhəbbətə görə yaranan hərəkət. Bu, Aristotelin çox möhtəşəm bir yanaşmasıdır. Sonradan bu, bir çox yerlərdə, irfan, məktəb cərəyanlarında, hətta fəlsəfədə, sonradan bu Platonun əlinə düşür. Platon yox, Plato, Flutin Platonun əlinə düşür və böyük bir fəlsəfi cərəyan qurur bunun üzərində, bu hərəkətin üzərində. Sonradan İslam fəlsəfəsində böyük bir yer tutur bu mövzu. Hər halda, yəni Aristotel hesab edir ki, üçüncü növ hərəkət var. O nə deməkdir? Yəni, Aristotel hesab edir ki, qəşəng bir varlıq, qəşəng hərəkət etmədən qarşısındakını hərəkətə gətirə bilər. Amma özü hərəkət etmədən. Bu bağlıdır ki, varlığın, mühərrikin qəşəng olmasına, gözəl olmasına, gözəllikdir ki, mühərrikdir, amma mütəhərrik deyil. Gözəllik, gözəldir ki, hərəkətə gətirir, amma özü hərəkət etmir. Çünki qarşısındakı ona baxdıqda valehliyindən hərəkətə gəlir. Və fələklər də ilkin ağla baxdıqda valeh olduqlarından hərəkətə gəlirlər. Aristotel mən izah edir, amma Aristotel sistemidir bu. Fələklərdən söhbət gedir də, fələklərdir ki,
onları hərəkətə getirən var. Və onları hərəkətə getirən hərəkət etmir. Ola bilərmi? Çünki fələklər ağıldır ki, fələkləri hərəkətə getirir. Amma ağıl hərəkət etmir. Çünki ağıl o qədər gözəldir ki, fələklər ona baxdıqda vale olub şövqdən rəqsə gəlirlər. Baxın, biraz mən senariləşdirirəm ki, baxa biləsiniz məsələyə, hərəkətə gəlirlər. Və bu hərəkət bundan ibarətdir ki, o ağla çatmaq istəyirlər, amma gücləri çatmadıqda özlərinə qayıdırlar. Ağla çatmaq istəyirlər, gücləri çatmadıqda özlərinə qayıdırlar və dairəvi bir hərəkət yaranır. Yəni, fələklərin dairəvi hərəkəti yaranması əslində onların eşq və məhəbbətindən irəli gəlir. Sonralar görürsünüz, bizim ədəbiyyatı, ümumiyyətlə, şeir və irfani ədəbiyyatda və hətta bizim ədəbiyyatda da bilirsiniz, fələklər mövzusu önəmli mövzudur. Bu, haradan qaynaqlanır? Bu, hamısı Aristotel sistemindən gəlir. Fələk mövzusu, fələyin, nə bilim, qınanması, qınanmaması, təriflənməsi, mədh olunması, zəmm olunması və s. və ilax. Deməli, sonradan nə kimi nə? Bəyəm, fələk dairəvi olaraq hərəkət edir və ağla baxdıqda təbii ki, hərəkət var. Deməli, məsələ nədir? Şövq. Fələkdə şövq var. Şövqdən hərəkət edir. Əgər maraqlıdır ki, indi başqa bir məsələlərin üzə çıxmasını Aristotel məcburdur ki, başqa bir məsələlərə də mütəqid olsun. Əgər şövqü varsa, şövq şərtlənir agahlıqla. Deməli, agah olmalıdır ki, şövq olmalıdır. Bir şey agah olmasa, elmi olmasa şövqün mənası yoxdur ki. Mən deyim, daşın yerə şövqü var, daşın yerə şövqü yoxdur ki. Daş yerə düşməlidir də. Bir şey şövqlüdürsə, deməli, agahdır. Agahdırsa, deməli, nəfsi var, ruhu var. Deməli, fələyin ruhu var. Buna görə idi ki, siz əgər ola bilsin orada, burada, yəni İslam fəlsəfəsi ilə məşğul olanlar bilirlər ki, klassik nəfs haqqında bəhs edəndə fələklər mövzusunda qeyd olunur ki, Yunan fəlsəfəsində və Aristotel sistemində deyilir ki, fələklərin ruhu var. Fələklərin ruhu və nəfsinin olması var buna görədir. Bu sistemə nəyə görə? Nəfsi var çünki agahdır. Agahdır çünki zövqlüdür, şövqlüdür, sevir və sevir çünki dairəvi hərəkət edir. Ona görə bilirsə, riyaziyyatda da ən kamil forma, dairə forması da ən kamil formadır, ən kamil həndəsi fiqurdur. Və nəyə, məhz buna görə bu silsiləyə baxın, deməli, hardan gəl? Yəni, sadə bir nəzər, yəni, fələklərin dairəvi hərəkət etməsi, bəli, fələklər dairəvi hərəkət edir. Buradan bir dənə sistem yaradır. Dairəvi hərəkət edirsə, deməli, buna hərəkətə gətirən var və hərəkətə gətirən varsa, bu dairəvi hərəkətindən, təbii dairəvi hərəkət edirsə, onu hərəkətə gətirən var, amma o hərəkət etmir. Hərəkət etmirsə, bəs nəyə görə bu dairəvi hərəkət edir? Ona görə dairəvi hərəkət edir ki, hərəkətə gətirəni sevir. Aha, deməli, sevirsə, deməli, nəsə bilir də. Bilirsə, deməli, ruhu var. Baxın, dairəvi hərəkət, sevgi, bilik, ruh və yaxud əksinə. Ruh, bilik, sevgi, dairəvi hərəkət. Bu fələklər, Aristotel təbiət təcrübə elminin fizikasının fələklər sistemi bundan ibarətdir. Və bu sistem Aristoteli hərəkət etməyən mühərrik arqumentinə çıxardır. Hərəkət etməyən mühərrik arqumenti. Ki, Aristoteldə ən önəmli və sonradan İslam həm İslam fəlsəfə, həm ümumiyyətlə fəlsəfə tarixində ən əsaslı Allahın varlığını ispat edən arqumentlərdən biridir. Mən bunu Allahın varlığını ispat edən arqumentlər söhbətində yeni kəlamda genişliyi ilə, tərəfləri ilə həm söhbət etmişəm, həm çatışan-çatışmayan tərəflər haqqında qəbul olunan-olmayan tərəfləri bəhs etmişik orada genişliyi ilə.
Amma burada mən sadəcə tarixi olaraq yəni işarə edirəm ki, məhz bu sistem Aristoteli məcbur edir bir növ Allahın varlığının bu sistem nəticəsində varlığını qəbul edir və Allahın varlığını da hərəkət verən, hərəkətdə olmayan, hərəkət verən arqumenti ilə qeyri-mütəhərrik mühərrik qeyri-mütəhərrik mühərrik arqumenti ilə hərəkət verən hərəkətsiz hərəkət verən arqumenti ilə arqumenti məhz buradan yaranır. Yəni istəyirəm göstərim ki bu hərəkətsiz hərəkətsiz mühərrik arqumentinin mənbəyi haradır? Hardan meydana gəlib? Baxın bu fələklər sistemindən meydana gəlib. Və təbii ki əgər indi bu nə qədər doğru səhv öz yerində onunla işimiz yoxdur indi bizim çünki ancaq tarixi nöqteyi nəzərdən bəhs edirik. Baxın da bu bura qədər elə bilirəm ki də o arqument də də öz həllini tapır. Burada arqument bəlli oldu nədən ibarətdir. Vaxtımız da əlbəttə sona çatıb mən elə bilirəm ki çox vaxt almaz bizdən amma saxlayım gələn dəfə həm biraz girişdə bu haqda danışıb mən yeni mövzuma keçid alaram. Amma bunu göstərdiyi biz bugünləri ki Aristotel substansiyadan danışarkən substansiyanı üç yerə bölür. Məhsus və qeyri-məhsus. Məhsus substansiyaları iki yerə bölür. Tamamlanan və aradan gedən və aradan getməyən. Aradan getməyən substansiyanı fələk olaraq predmetləşdirir və qeyd edir ki, fələklər həmən məhsus və aradan getməyən substansiyadır və bunların aradan getməməsinin səbəbi dairəvi hərəkətinə görədir və dairəvi hərəkəti onların dairəvi hərəkəti onların sevgisindən irəli gəlir, onların sevgisi elmindən irəli gəlir, elmi ruhundan irəli gəlir və onların hərəkətinin səbəbi mühərrikdir və o elə bir mühərrik ki, o mühərrik heç vaxt özü hərəkət etmir və budur ki, Aristoteldə hərəkət etməyən mühərrik arqumentini yaradır. Elə bilirəm, bu qədər kifayət edər. Çox sağ olun. Hər kəs Allaha tapşırıram. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.